İlk olaraq isə Yeni Suraxanı rayon sakinlərinin kanalizasiya və yol problemi barədə danışacağıq. Əməkdaşımız Könül Ərşadlı Suraxanı rayonunun mərkəzi küçə adlanan ərazisində olub və sakinlərin problemlərini dinləyib. Həmin görüntüləri sizə də təqdim edirik. Bura Yeni Suraxanı, mərkəzi küçə adlanan ərazidir. Sözə gedən küçədə ümumilikdə 21 ailə yaşayır ki, onların dərdi ortaq, çətinlikləri oxşardır. Sakinlərin problemi isə məhəllə daxili təmirsiz yol, zibil qutuları və kanalizasiya şəbəkəsinin yoxluğudur. Bu küçədə yaşayan 21 ailənin çoxu 25 il öncə burada məskunlaşan Kəlbəcərdən olan keçmiş məcburi köçkünlərdir. Ərazidə eyni zamanda Bərdə, Qazax və Sumqayıt şəhərlərindən gələnlər də var. Sakinlərlə söhbət zamanı aydın olur ki, qarşılaşdıqları çətinliklərin tarixi keçmişə gedib çıxır. Ötən zamanın kölgəsində qalan problemlərin nə vaxt həll olunacağı isə məlum deyil. Sakinlər üçün naməlum qalan məsələlərdən biri də onların təbirincə desək bu küçəyə qarşı olan laqeyd münasibətdir. Bizim yaşadığımız əraziyə təxminən bir 200 metr məsafəyə kimi asfalt yol çəkildi, kanalizasiya çəkildi. Valla bizi bir vətəndaş kimi həqiqətən çox sevindirdi biz bunu görəndə. Çox gözəl, çox qəşəy. Amma bizim yaşadığımız ünvan, ərazi nədənsə seçildi. O işi görənlərə yaxınlaşdıq bir vətəndaş kimi ki, yəni bir sərəfədə bu çəkilməlidir də. Bu yol bir sərəfədə çəkilməlidir, kanalizasiya sistemi bir sərəfədə çəkilməlidir, bu zibil yeşikləri bir sərəfədə qoyulmalıdır. Kanalizasiyamız yoxdur, bütün hər yeri qamışlıq basıb, hər ay, ayda iki dəfə, elə olur ki, üç dəfə şambo çəkdirik. Bərdar oynanam, burada yaşayıram. Burada 12 ildir yaşayıram. Deməli, neçə ildir burada yaşayırıq, nə iş görmülübsə, hamısı öz vəsaitimiz hesabına olub. Bu yolcada hamısı öz vəsaitimiz hesabına çəkilibdir. Amma bir yoldaşla gəlirsən, indi asfalt çəkilib, bayaqdan hamısı deyək ki, yol yaxşı döyülür də. İndi amma o tərəfin yolu yaxşıdır, yol yaxşıdır. Biz də indi bir yoldaşla gəlirsən, bir taksi ilə gəlirsən, gəlir ora çatanda, bu biri yola keçən gibi deyir, bura haradır, hara gedirik. Müsahibim Xurşud Orucova deyir ki, 2020-ci ilə də küçənin yolları daha keçilməz olub. İndiki vəziyyət əvvəlki illərə nisbətən yaxşıdır. Lakin qış ayları gələn kimi yenə də məşəqqətli günlərimiz başlayır. Mənim övladım şəhid olandan sonra bura gətirib neçə kamaz torpaq tökülər. Allah kömək olsun, qonşularım da yayıb. Biraz bu bataqlıqdan çıxmışıq. Ancaq gördüyünüzdə yaşadığımız yerlər necə yaşayırıq. Ancaq qışda bura gəlsəniz, biraz gördən yağış yağsa, burada qızıqdan, palçıqdan tərpənləsi olmaz. Altdan ayrı torpaqdır, üstəndə bu daşdır. Yenə də baxırsan ki, ayaqlarımızı aparıb qapıya nə qədər torpaq tökürük. Zıx palçıq tökürük. Sakinlərin sözlərinə görə qış ayları onlar tərəfindən qazılan şamboların daşması da bir başqa dərdə çevrilir. Kanalizasiyadakı qışda bura gəlmək mümkün deyil. Bura elə bir ki, nətər deyim, bir dəniz. Bax, bu durduğumuz ərazi olur bir dəniz. İyi götürür buranı, bir pisik. Gətirir, çəkdirir, cəmat yığışır öz vəsait hesabına. Verir 30 manat, gətirir, çəkdirir, bir saatdan sonra əmək şey. Kiçik ərazisi olan küçənin böyük problemlərindən danışdıq. İndi isə keçək məişət tullantılarının atılması üçün nəzərdə tutulan qutuların yaratdığı problemə. Belə ki, ünvanda zibillərin atılması üçün nəzərdə tutulan qutular yerləşdirilməyib. Bu isə 21 ailəyə məxsus zibillərin əraziyə yayılmasına səbəb olur. Yəni bizim yanımızda olan bu 21 ailənin zibilini siz təsəvvür edin ki, biz çıxardırıq, tökürük qırağa, külək dağıdır, bütün buralarından bir salapan kulok. Küçə itləri, azqıntı itlər, pişik, nə var, hamısı gəlir, yığılır bura. Bakının mərkəzi küçələrindən fərqli olaraq problemlərlə üz-üzə qalan Yeni Suraxanı mərkəzi küçənin sakinlərini dinlədikdən sonra üz tutduq Yeni Suraxanı bələdiyyəsinə. Sədir Fikrət Quliyev sözü gedən ünvanda məhəllə daxili yolun təmirinin nəzərdə tutulmadığını dedi. Ümumiyyətcə o evlər, orada tikilən evlər daha çox məcburi köçkünlər yaşayır da orada. Ona görə də onlarda hələ bu il için olan asfalt məsələsi nəzərdə tutulmuyor. Ümumiyyətcə, bəlkə də onların hələ köçülməsi məsələsi gündəmə gələcək. Amma o zibil qabın məsələsini təxminən bir 10 gün ərzində, bir həftə ərzində həll edib qoyar ora. Mərkəzi küçənin kanalizasiya məsələsinə isə Azərsu Açıq Səhmdar Cəmiyyəti ilə aydınlıq gətirdik. Qurumun mətbuat xidməti və ictimaiyyətlə əlaqələr şöbəsinin rəhbəri Anar Cəbrayılı bildirdi ki, həmin ərazidə kanalizasiya infrastrukturu qurulmayıb, lakin baş plan əsasən gələcəkdə qurulması nəzərdə tutulur.